Respublika məktəblərində tədris prosesi davam edir, lakin pandemiya səbəbilə bir sıra məhdudiyyətlər də var. Misal üçün, tənəffüs zamanı ara məsafəsinin qorunması üçün şagirdlər sanitar qovşaqlarının istifadə edən zaman çəkilmiş xətlərdən irəli keçməməlidirlər. Dərs zamanı müəllimlər maskadan istifadə etməlidirlər. Çəkiliş apardığımız 60 sayılı məktəbdə rus bölməsində bəzi siniflərdə şagird sayı çox olduğundan yarım qruplara bölünüb. Gördüyünüz kimi hal-hazırda 8-ci sinif dərsi gedir. 8-ci siniflərdə hal-hazırda riyaziyyat dərsidir və uşaqlar bu ənənəvi qaydada həm sıra da zigzag şəklində oturublar. Həmçinin 1.5 metrlik ara məsafəsi tam salam uşaqlar əyləşin. Tam şəkildə riayət olunur qaydalara. Bundan başqa tənəffüslərdə mütləq şəkildə otaqların havalandırılması həyata keçirilir. Digər məsələn spirt və digər məhlullar mövcuddur ki, uşaqlar onlardan vaxtaşırı istifadə edir. Həmçinin bu pedaqoji heyətə də aiddir. Pedaqoji heyət tam şəkildə deməli dərslərini keçərkən də bu ara məsafəsini sinifdə də nəzarəti tam şəkildə əllərində saxlayırlar. İbtidai siniflərdə də vəziyyət normaldır. Uşaqlar məktəbdə dezinfeksiya edici məhlullarla təmin olunurlar. Həmçinin valideynlər də diqqətli olaraq uşaqları maska və spirtlə məktəbə göndərirlər. Çox gözəl, yəni bu boyda bu pandemiyadan sonra, yəni ilk yenidən məktəbə gəlmişik. Mən öz tərəfimdən çox şadam ki, yenidən uşaqlarımız məktəbə gəlib. Uşaqlar da çox sevinir ki, yəni onlayınla Avstraviniz eləyəndə, yəni dərsə gəlmək daha da yaxşıdır. Yuxarı sinif şagirdləri ilə yanaşı ibtidai sinif şagirdlərdir. Ənənəvi qaydada dərs keçirlər. Bu ildən itibarən isə müəllimlərin proqramında artıq koronavirusla mübarizə tədbirləri çərçivəsində yerinə yetirməli olduğumuz qaydalar da izah olunur uşaqlara ki, onlar da bu təhlükədən maksimum yan keçə bilsinlər. Qeyd edək ki, əvvəlcədən qəbul edilmiş qaydalarda göstərildiyi kimi, məktəbdə yerində təhsil valideynlərin istəyinə bağlıdır. Hazırda ənənəvi qaydada təhsil alan şagirdlərlə yanaşı, onlayn qaydada dərslərə davam edən şagirdlər də var.